Guy Ritchie'nin filmlerini sevenler artık uzun müddet darıxmışlar onun filmografiyası için. Çünkü son filmi karantinden evvel gösterilmişti. Bu da Gentlemanlar filmiydi. Ama hal-hazırda ise bu filmi nihayet ki geldi çıktı. Ben şahsen buna çok sevindim. Benim maraqlıdır ki bizim kino ekspertimiz Turan Babayev necə sevilir mi? Sabahınız xeyir, xeyir, hoş sabah geldiniz. Xeyir. Guy Ritchie həqiqətən də çox özünə məxsus dəstixətli olan bir rejissorlardan biridir. Gentlemanlar filmini siz deyirsiniz karantinden evvel. Mən neyse onu yadıma gəlir ki karantin öldü ve kinoteatrlar bağlıydı. O harfada bakmıştım ve orada da Matthew McConaughey ve Hugh Grant ve çok yaxşı aktörlerin ifasında çok maraqlı bir film izlemişti. İnsanın Qəzəbi adlı bu film 2004-cü ili Fransız yapımı bir filmin remake versiyası sayılır. Ama mən deyərdim ki bu daha maraqlı, daha cəlb edici bir təsir bağışladı mənə. Niyə? Filmi Guy Ritchie 4 hissəyə bölüb və hər bir hissədə bir-birini tamamlayan bölmələr var. Bu biraz Tarantino stilinə oxşuyur. Bayaq da aparıcımı Sənan qeyd elədi. Sənan onu güzel vurguladı, həqiqətən de oxşuyur. Sadəcə olaraq Guy Ritchie də misal üçün Tarantino da ssenari ilə çox gözəl idarə eləyir, idarə eləməyi bacarır deyənə. Gərginlik verir, verir, verir və sonda heç gözləmədiyimiz bir nəticə ortaya çıxır və sən onun şokundan bir müddət özünə gələ bilmirsən. Guy Ritchie də isə məqsəd yönlü şəkildə gedir və təxminən sən bu məsələdə soyuqqanlı, necə deyərlər, bir mənalı bir cavab gözləyirsən Guy Ritchie-dən. Turan, sanki Tarantino'nun məqsədi o ölümü çox gözəl şəkildə göstərməkdi ki, yəni ürəkdən o ölümünü arzulurdu. Amma Guy Ritchie-nin məqsədi sadəcə onu öldürməkdi. Bəli, təxminən belə də deyə bilərik, çox gözəl ifadə elədiniz. Buyur, buyur. Maraqlıdır ki, baş rolda Jason Statham'ı gördüm. Bilirəm ki, Jason Statham əslində onun atası boksla məşğul olub. Ona görə də o da uşaqlığından boksla məşğul olub və müxtəlif döyüş növləri ilə məşğul olub. Lakin onu elə kinoya gətirən insan Guy Ritchie olub. Əslində belə baxanda sən idmançıdır və s. Halbuki artıq dünya şöhrətli bir aktyora çevrilib. Guy Ritchie'nin bilirsiniz ki, Rusça Balşoy Kuş kimi tərcümə olan Snatch filmi. Hı-hı. O da 2000-ci il ya 99-cu ilin filmidir, tam xatırlamıram. Amma həmin il çox səs-küy gətirən və böyük bir tamaşaçı auditoriyası toplayan və Guy Ritchie-ni də bir anda dünyada məşhurlaşdıran filmlərdən biri oldu. Daha sonra Jesse Statham'dan Guy Ritchie-nin ortaq bir neçə kinosu da var. Revolver filmi də var. Ondan sonra Rock'n'Roll Show. Bəli, orada filmdə də yenə bərabər çəkiliblər. Məsəl üçün Guy Ritchie-nin deməli Sherlock Holmes'un yeni versiyada Robert Downey Jr. və Jude Law'un ifasında olan filmləri çox möhtəşəm filmlərdir. Düzünü desəm Aladdin xoşuma gəlmir. Aladdin musical janrında çəkilmişdi. Yeni bir nəfəs qatdı, yeni bir tərz elə. Guy Ritchie tərzi deyil əslində. Biz onun üçün də belə qeyri-adi gəldi. Orada da Hindistanlı aktyorların vəsait işləri, əsas Will Smith idi orada əsas. O cin roluna görə ki ən çox elə kassanı da oradan topladı. Gözləntisinin aşağısında olsa da yenə də belə deyirəm. Normal kassa yığa bilmişdi filmdə. Bəs King Arthur'un qılıncı filmi? O filmdə belə, yəni fantastik janrda və Guy Ritchie'nin bilirsiniz, mən ən çox bəyəndiyim tərəflərindən biri həm də odur ki, misal üçün bəlirli aktyorlar var, davamlı olaraq bir neçə filmdə onlarla çəkilir. Bu təbii ki Hollywoodda bu ənənə var. Məsələn, Leonardo DiCaprio, Martin Scorsese, Tim Burton, Johnny Depp, David Fincher, Brad Pitt, Christopher Nolan, Michael Caine, Christian Bale. Guy Ritchie ilə Jason Statham'ı belə bir ortaq şeyə gətirə bilərik. Ki, yəni ən azı 4 filmində səfərləməsə Jason Statham var, amma təbii ki, misal üçün ayrı-ayrı filmlərində Jude Law da var. Bu Huntsman var, təzə aktyorlardan biridir. Kral Arthur filmində o var. Robert Downey Jr. var və s. Yəni amma yəni yenə deyirəm ki, yəni bu filmlərin Guy Ritchie özelliklerinden biri hem de yani onu getirmek istedim ki fikrimi. O öz aktörü o kadar yaxşı mənimsənilir ki roluna. Mesela bu film çekilen böyle bir maraqlı hikayesi var. Deməli bütün aktörleri yığır, bir neçə saat ərzində bütün kino oynayırlar aktörler. Bir neçə saat ərzində rekvizitsiz, dekorasiyasız, bəli, kino senaristin oxunur və bunu hətta qara qutusu deyirlər. Guy Ritchie'nin qara qutusu. Və Jason Statham filmdən sonraki müsahibədə deyib ki, kaş mənim imkanım olardı, ömrümün sonuna qədər ancaq Guy Ritchie filmlərində çəkilərdim. Ona görə ki, bəli, deməli 6 saat ərzində, tutaq ki 5-6 saat ərzində bütün kino, bütün səhnələr, məsələn bu filmdə ciddi şəkildə action səhnələr var da, bank soyğunu, inkasatora hücumlar və s. oğlun intiqamı və s.
Yəni bu filmlərin hamısı döyüş səhnələri. Yəni ola bilsin ki ta ki tapança olmur əllərində. Onlara etüd kimi eləyirlər. Ta ki hansısa bir taxtadan istifadə edib ya tapançadır. Bütün 4-5 saat ərzində bütün aktyorlar filmi oynayıb tam ərsəyə gətirirlər və ondan sonra artıq filmdə, real səhnədə onları oynamaq daha asan gəlir. Əslində belə baxanda bu yeni bir üslubdur. Çox maraqlı yanaşmadır və mən təsəvvür elədim ki, əgər Azərbaycanda bunu aktyora təşkil eləsədilər necə olardı? Sanki aktyor filmə başlamazdan əvvəl bütün filmi gözünün qarşısında görür. Bilir ki, burada belədir, bu hadisə belə cərəyan eləyir, bu oynadığı personaj əvvəl belədirsə, məsəl üçün bir neçə səhnədən sonra biraz bu qədər dəyişməlidir və sonda necə olmalıdır? Yəni çox maraqlı yanaşmadır. Və bilirsiniz ki, Jason Statham-la Guy Ritchie onlar uzun illərdir dostluq edirlər. Hətta uzun illərdir Jiu-Jitsu ilə birgə məşğul olurlar. Və Turan, mənə maraqlıdır ümumiyyətlə Guy Ritchie-nin aktyor seçimi. Baxanda elə Snatch filminə, Rock and Roll Shake filminə, onlar Rock and Roll filminə tamamilə bir-birinə uyğunlaşmayan aktyorları seçir. Orijinal tipajlar seçir. Rəngarəng deyil filmləri. Bir dənə Gentlemanlər rəngarəng rənglərdəydi də daha çox. Amma digər filmləri daha çox çox monoton rənglərdədir. Amma bununla belə o bütün dünya tərəfindən sevilməyi bacarır. Qayrı ki bilirsiniz ki, həm də yaxşı klipmeykerdir. Hələ vaxtı ikən Həyat Yoldaşı Madonna ilə birlikdə də çox böyük layihələr, konsertlər, kliplər orada ərsəyə gətirdi və eyni zamanda hətta bir müddət filmlərlə kənar qaldı. Və Madonna'nı bir filmə çəkmişdi. Madonna'nın filmə, ondan sonra uğursuz olmuşdu, düzdür. Ondan sonra ailə həyatı qurdular, uşaqları oldu və s. Sonra təbii ki, ayrıldılar. Amma yəni, qayrı ki, çox tərəfli. Məsələn, David Fincher'ın da belə özəlliyi var. O da, misal üçün, Justin Timberlake olsun, Will Smith olsun, yəni bir çoxların konsertini vaxtı ikən təşkil edən, böyük masştablı konsertlər təşkil edən rejissorlardan ki, halbuki, misal üçün, Hollywoodda çox nadir belə rejissorlar rast gəlmək olar ki, onlar həm ta ki klip, konsert, tamaşa, həm də kino industriyasında sözləndiyiblər. Misal üçün, Danny Boyle, David Fincher və birinci növbədə də məli gəlir ki, Guy Ritchie bunlardan biridir və məli gəlir ki, öz sözünü hər zaman deyə bilir və ümumiyyətlə mən ümumi belə bir təxminən 20 yaxın filmi var da Guy Ritchie-nin aşağı yuxarı götürsək, o filmlərin hamısında, yəni bir neçəsini istisna olmaqla hamısında özünü doğrulda bilib. Sonda bir məsələni də vurğulamaq istəyirəm, kassa ilə bağlı. Kinoteatrların artıq Amerikada, o cümlədən Avropa və Rusiyada açılmağı, Avstraliyadan içinin kinoya yeni bir nəfəs gətirdi və bu biz bunu insanın qəzəbi filmində də bariz görə bilirik. Film Amerikada iyunun 1-nə qədər, yəni mayın 7-sindən iyunun 1-nə qədər 23 milyon dollar. Bu çox artıq pandemiya şəraitində bu çox yaxşı rəqəmdir və worldwide cross, yəni dünya miqyasında Rusiya, Avstraliya, Almaniya, Kanada bunlar da daxil olmaqla birlikdə 80 milyon dollar pul elədi. İyunun 1-nə qədər. Yəni təxminən 1 ay ərzində, ortalama götürüb 1 ay ərzində 80 milyon dollar gəlir əldə eləmək kinoteatrlarda baxışından bu mənə gəlir ki, pandemiyadan sonra mənə gəlir ki, ən yaxşı nümunədir. Məncə, ən yaxşı nümunədir. Çox sevindirici haldır ki, bu boyda kassa yığıb. Mənə elə gəlir bəlkə də bu Guy Ritchie-nin öz tərzi idi. O gözləyib bu müddəti. Fikirləşib ki, qoy karantin keçsin, biraz onun filmləri üçün darıxsınlar. Neçə dənə filmə təxirə salındı. Bəli. O cümlədən də bu. Amma heç olmasa biz məsəl Oscar mərasimində Frances McDormand Oscar alanda çıxışında bildirdi ki, mən təklif eləyəm ki, pandemiya bitəndən sonra bu filmlər köhnədə qalmış olsa da xahiş edirəm, gedin bu filmlərə, baxdığınız filmləri təzədən böyük ekranda, kinoteatrlarda baxın, o da bizə bir kinomuza bir dəstək olsun. Çox yaxşı çağırış idi, çünki kinonu biz kinoteatrda həm də sevmişik. Çünki həqiqətən də kinoteatrda izlənilən filmlə kompüter qarşısında izlənilən filmin arasında yerlə göy qədər fərq var. Arzu eləyək ki, yaxın zamanda bizim də kinoteatrlarımız açılsın. Biz İnşallah. Də yaxın zamanda gedək elə Guy Ritchie-nin məhz bu filmini kinoteatrda izləyək.